Bəli, problemlər bəzi məktəblərimizdə var. Əsasən məktəblərimizdə belə problem yoxdur. Yəni, ümumiyyətlə, məlumat üçün 60%-ə qədər məktəblimiz yalnız mərkəzləşmiş istilik və ya qazla qızdırılır. Digər məktəblər alternativ odun, yanacaq və s. formada qızdırılır. Problem olan məktəblərin əksəriyyəti Bakı şəhərində bildiyim qədərindən aradan qaldırılıb. Yəni, biz hətta noyabr 15-i ilə müqayisədə 67 məktəb səhv etmirəmsə, problemli məktəbimiz var idisə, hal-hazırda bu sayın 20-yə qədər indirilib, yəni 40-dan artıq məktəbdə istilik bərpa edilib. Amma yenə də bu proses davamlı prosesdir. Hansısa bir məktəbdə yenə də qəzalar ola bilir, yenə də səbəblər müxtəlifdir. Həmişə Təhsil Nazirliyinə aid olan səbəblər deyil, müxtəlif səbəblərdir. Amma yəni bəzi hallarda heç kimə aid deyil, yəni obyektiv səbəblərdir ki, müəyyən qəzalar baş verir, hansısa avadanlıqlar sıradan çıxır. 4400 məktəbimiz varsa, hansısa bir neçə məktəbimizdə daim belə problemlərin olması düşünürəm ki, labüddür. Amma ümumilikdə bununla bağlı da Təhsil Nazirliyi olaraq, yəni bu il, bildiyiniz kimi ötən il müəyyən mənada təhsil sistemi fasilələrlə oldu deyənə və hər bir fasiləlikdə istilik sistemdə problem yaradır. Çünki sistem söndürülüb yandırılanda bu biraz televiziya pultu kimi deyil. Yəni hər dəfə sistem geriyə və qarşıya, yəni yandırılıb söndürüləndə müəyyən problemlər yenə də ortaya çıxa bilir. Və inandığım bundan ibarətdir ki, hər addımda biz daha da bu istiqamətdə daha yaxşı belə deyək, nailiyyətlərə və nəticələrə əldə edəcəyik.